Mənim dayım Bakıda məşhur kamança çalan olub. Kör əhədlə, daha kimlərlə, musiqi məclislərində olub. Mansuroğulların musiqi məclisində iştirak edib. O rəhmətə gedəndən sonra kamançası qaldı mənə. Amma ölməmişdən qabaq rəhmətli mənə çox şey öyrətmişdi. Mən də getdim, oxudum. Bu sənətin incəliklərini öyrəndim. Zülfü ilə, Tanşunski ilə musiqi məclislərində oldum. İndi mən sənə bir söz deyəcəm, sən inanmayacaqsın. Mən bir dəfə bir musiqi məclisində Seyid Şunskini müşahidə eləmişəm. Bir musiqi məclisində Bülbül baxıb deyib ki, bu kimdir? Həmən kişilər görmüşəm. Musiqiçi olmaq əladır, Səməd. Mən də musiqiçi olmaq istəyirdim. Atam qoymadı. Dedi, gedəcək başqa peşə tap. Onsuz da Qarabağda oxuyan çoxdur. Mən də getdim rus dili müəllim olmağa. Dil bilmək çox yaxşı idi. Atan düz deyib. O ki qaldı Qarabağa, bilmirəm onun suyundandır, havasındandır, torpağındandır. Hamının səsi var, hamının da musiqi istedadı var. İnşallah buradan sağ çıxsaq, gedib rus dili müəllim olacağım. Uşaqlara rus dili öyrədəcəm.